Bir gün verilişinin sponsoru Niyel Şadlık Sarayı. Hər vaxtınız xeyir olsun, sabahınız xeyir olsun. Əziz və hörmətli ANES televiziyasında, Yaradan Production təqdimatında mənimlə bir gün proqramının hər zaman daimi izləyiciləri, nəinki Azərbaycanda, eləcə də dünyanın hər bir yerində bizimlə bərabər, yəni bir dəqiqə hal-hazırda ekran qarşısında oturan tamaşaçılarımız, sizləri salamlayıram, özdə sizləri hardan salamlayıram, Ağdamın ən gözəl bir güşəsindən salamlayıram. Təbii ki, Azərbaycanın dilbər güşəsi olan Ağdamdan sizləri salamlayıram və deyirəm ki, sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olun, əziz və hörmətli ekran qarşısında oturan bütün tamaşaçılarımıza. Eyni zamanda bugün bax burada Ağdamdayıq və Quzanlıdayıq. Burada həm ekran qarşısında oturan tamaşaçılarımız, həm də canlı olaraq bizi seyr edən bütün tamaşaçılarımız. Hər birinizə salamlayıram. Sizlərin qarşınızda çıxış etmək mənim üçün böyük bir şərəf, böyük bir qürur. Çünki gecə mən Ağdama girdim. Yəni Quzanlı bu girişə girəndən sonra içimdə bir fərah hissi oyandı. Çünki Azərbaycanımız sözün əsl mənasında günü gündən çiçəklənir, gözəlləşir. Elə bu elə hal-hazırda elə Quzanlıya da yansıyıb, Ağdama da yansıyıb. Sözün əsl mənasında insanın ürəyindən, qəlbindən keçir ki, inşallah işğal altında olmuş torpaqlarımız azad olacaq bu yaxın zamanlarda və belə bir gözəllik, abadlıq elə o işğal altında olan torpaqlarımızda inşallah Allah bizlərə nəsib eləyəcək. Təbii ki, 28 may Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması il dönümü münasibəti ilə bir daha həm ekran qarşısında oturan tamaşaçılarımız sizləri və eyni zamanda bütün burada əyləşən bütün tamaşaçılarımızı təbrik edirik, bayramınız mübarək olsun deyirəm. Və bugün çox gözəl, biri-birindən dəyərli sənətkarlar bugün mənim və sizlərin qonağıdır. Təbii ki, Azərbaycanın xalq artistləri bugün Ağdamın qürurları, Ağdam sakinlərinin hər biri deyil, bütün ümumiyyətlə Azərbaycanlıların fəxrlə onların adlarını çəkəcək insanlar bugünləri burada iştirak edirlər. Aygün xanım Bayramova! Nəzakət xanım Teymurova, Məsum Əlim İbrahimov, Fatma xanım Mahmudova və Təyyar Bayramov.
Mən birazdan qonaqlarıma söz verəcəm. Yox, elə indi söz verim. Salamlasınlar. Doğma diyardan Məsum əlim, buyurun götürün mikrofonu. Daha sonra musiqilər və ümumiyyətlə burada nələr olacaq, nələr və bir daha sizin mən nəzərdə çatdırmaq istəyirəm ki, biz hal-hazırda Ağdamda, nəinki Azərbaycanda, eləcə də bütün dünyada yaşayan Ağdamlılar, bir dəqiqə deyirsiniz ki, Sərxan, təki sənin yerinə deyil, ümumiyyətlə orada olan insanların yerinə biz olaydıq. Çünki Ağdamda Domçay deyirlər də, Sovetin zamanından mənim kimi qalıqlardan söhbət gedir. Domçay bizim Ağdama gedəndə birinci gedib əyləşəcəyimiz yer, çay içəcəyimiz yer elə Domçay idi Ağdamda. Və bugün tam olaraq eynisi Quzanlıda. Bu inşa olunubdur. Elə biz də istədik ki, bu bayram əhval ruhiyyəli verilişimizi elə məhz çay evində, Ağdamın logosu olan çay evində Quzanlıda birbaşa sizlərə təqdim eləyək. Mən öz sözümü dedim. Xeyirli uğurlu olsun Ağdamımızın logosu çay evi. Təşəkkür edirəm. Zəhməti, əziyyəti kesən hər bir insana təşəkkür edirəm. Səndən qardaşıma təşəkkür edirəm. Və buyurun, Məsum əlim. Sərxan, mən təşəkkür edirəm mən sənə, çox sağ ol. Mən öncə Ağdamlıları, əziz həmyerlərimi salamlayıram. Və təbii ki, burada olmaq mənim üçün böyük bir xoşbəxtlikdir. Çünki biz səsi bu torpaqdan almışıq. Bax, bu günləri xalqa xidmət etdiyimiz, o bizi məşhurlaşdıran, bir sənətkar halına gətirən səsimiz, Bax, bu torpaqda yaranıb, yəni bu torpaq verir bu səsi bizə. Biz bu torpağa canımızla, qanımızla borçluyuq hər birimiz və bizim burada oturan böyük sənətkarlarımız, eyni zamanda Fatma xanım və gözəl idmançımız, təyyar müəllimdə başda olmaq. Və arzu edirəm ki, tezliklə bu torpaq azad olsun və biz Ağdamımızda, imarətimizdə, Şuşamızda, Laçınımızda bax, belə gözəl tədbirlər keçirdək. Mən təşəkkür edirəm sizə. Buyurun, Fatma xanım. Mən də bütün həmyerlərimi ürəkdən salamlayıram və onu demək istəyirəm ki, mən də bu torpağın bir yetirməsiyəm və ilk addımlarımı məhz Ağdam torpağında, Ağdam səhnəsində atmışam ilk addımlarımı və çox sevindirici bir gündür bugün və Şahmar Əkbərzadənin bir neçə misra şeirini mən söyləmək istəyirəm. Deyirlər, Qarabağ bir cənnət imiş. Bəslərmiş qoynunda gözəllərini, məndə qüdrət yoxdur qələm çalmağa, tərif eləməyə yüzdə birini. Gülaplım, çəmənlim, mərzili kəndim, sizsiz çiçək kimi yanıb solaram, təmiz ləhçənizi hələ demirəm, dayına sözünüzə qurban olaram. Bəli, doğrudan da Mənsum müəllim, mənim ürəyimdən keçən bütün sözləri dedi. Verir Mənsum müəllim. Və bunu neçə vaxtı məni tanıysan, dedəyinə bu şeiri. Buyurun. Hamınızı salamlayıram, əziz Ağdamlılar, gözəl Ağdamlılar. Mən də bu torpaqda böyümüşəm, bu torpaqda göz açmışam. Və əlbəttə ki, uşaqlığım Pioner evində, Qarabağ bülbüllərində keçdi və sonra o yol məni Bakıya gətirdi. Və əlbəttə ki, bugün özümü burada çox xoşbəxt hiss edirəm. Ona görə xoşbəxt hiss edirəm ki, sizlərlə bərabərik, hamımız bir yerdə. Və arzu edirəm ki, ikinci belə bir çay evi Ağdamın mərkəzində olsun. İnşallah, mən onu arzu edirəm ki, inşallah bu da olacaq. Sağ ol. Buyurun. Mən də elimi, obamı salamlayıram. Xoş gördük hamınızı. Mən də Mənsum müəllim. Fatma xanım, Aygün xanım o qədər ətraflı danışdı ki, mənim üçün torpaq müqəddəs bir şeydir. Onu heç bir şeylə əvəz edə bilmirəm. Ona görə təşəkkür edirəm dəvətinizə görə. Var olasınız, yaradın, qurun, biz də baxaq sevinə. Təşəkkür edirəm. Təşəkkür edirəm. Və təbii ki, hər birimiz çox gözəl bilirik ki, ilk Avropa Olimpiya oyunları məhz Azərbaycanda keçirilir. Və təbii ki, bu oyunların burada keçirilməsi nəinki bizim bütün dünyanın gözü bizdədir və eyni zamanda buna sevinməyən və buna qısqanan insanlar çoxdur, həddindən artıq çoxdur. Və onlar da artıq saylı günlər qalıb, bir 13-14 gün qalıb, inşallah bu
Olimpiya oyunlarına start verəcəyi, Avropa Olimpiya oyunlarına start verəcəyi və onun bu yaxınlarda bu ailə Ağdama da məşəli alovu gətirilmişdi. Çox sevinçlə izlədim və mətbuatdan da oxudum. Və bütün rayonlarımızda, bölgələrimizdə, bütün şəhərlərimizdə Olimpiya oyununun məşəli həmin o rayonlarımıza, şəhərlərimizə getmişdi. Və inanıram ki, Avropa Olimpiya oyunları çox yüksək səviyyədə keçiriləcək. Bu işdə əziyyəti, zəhməti olan təşkilatçılıq işində və ümumiyyətlə bu işdə əziyyəti, zəhməti olan bütün insanların hər birinə bir gürültülü alqışlar gəlsin. Uğurlar Azərbaycana və Azərbaycan idmanına. Elə burada gənc birini görürsünüz, həm yerliniz. Həm dünya, həm Avropa çempionu Nicat Əliyev. Alqışlayaq Nicatı və ona da söz verək, buyursun, salamlasın. Mən də öz növbəmdə qonaqlarımızı salamlayıram. Mənim üçün çox sevindirici haldır. Mənim bura dəvət edəmsiniz. Mən də böyük sənətkarlarla yan-bayan oturmağım üçün sevinç gücü hissediyorum. Salamlayıram hamımızı. Sağ olun, təşəkkür edirəm. Və təbii ki, sözü verirəm Təyyar müəllimə. Təyyar müəllim də bir dənə salamlasın, sonra musiqi. Çox sağ olun Sərxan bəy, mən də öz növbəmdə bütün həm vətənlərimi salamlayıram, var olasınız. Hər zaman belə xoş günlərdə görüşək. Hər zaman elimizə, obamıza, rayonumuza belə baxaq, fəxr edək, qürur hissediyək, var olasınız. Buyurun. Boyatmışam qoynumda Doğulmuşam, boyatmışam qoynumda Ana yurdum, canım mənim Qarabağ Sən sən iliyimdə, sən sən qanımda Sən sən iliyimdə, sən sən qanımda Həm şöhrətim, həm şanımsan Qarabağ Hayalımda gözəl keçən çağların balam Hayalımda gözəl keçən çağların Nə gözəldir aranların dağların Belə gül açmışdı bağçalarım, bağların Həm baharım, həm yazımsan Qarabağ Baharım hem yazımsan Qarabağ
Şuşamın dağları başı dumanlı. Şuşamın dağları başı dumanlı. Ağdamın Füzulüm hayrı haraylı. Arifim Mənsumuyum səsli avazlı. Həm avazım həm səsim sən Qarabağ. Təyyar deyər sənsiz yaman solmuşam. Təyyar deyər sənsiz yaman solmuşam. Bulut olup göylerinde dolmuşam. Göylerinde dolmuşam. Yollarına baka baka kalmışam. Yollarına baka baka kalmışam. Benim gören gözlerim sen Qarabağ. Benim vuran, ey benim vuran ürəyim sen Qarabağ. Ay aman ay nazlanıp gelen yar. Ayak sağla sözü var. Ay nazlanıp gelen yar. Ayak sağla sözü var. Koy bir bakım doyunca gözlerinde gözüm var. Koy bir bakım doyunca gözlerinde gözüm var. Ya gelişine bana, gelişine bana, gülüşüne kurban. Teşekkür ederim Təyyar müəllim, teşekkür ederim. Sesiniz, avazınız var olsun. Baxın, əsl səs və sənət. Mən ümumiyyətlə her zaman deyirəm, buyurun keçin. Mən her zaman deyirəm, ümumiyyətlə təbii ki, en çok bağlıdır bugünkü gün efirlerimiz. Bugünkü gün efirlerimizdə dəb halını alıb artıq. Ruslar demişken, kommunilin qoyur qabağını kimisi ağlayır reyting yığmaq üçün. Sonra... bilmirəm, nəsə, yəni ki çox yollara əl atırlar populyar olmaq üçün, çox yollara əl atırlar tanınmaq üçün, amma inanın mənə, burada əyləşən insanların heç biri ucuz yolla populyarlıq və ucuz yolla şöhrət qazanmayıblar. Burada əyləşən sənət dostlarımın hər biri məhz öz sənətləri ilə, öz zəhmətləri ilə sizlərin sevgisini, sizlərin alqışlarını və sizlərin onlara qarşı olan o rəğbəti qazanıblar. Bir daha sizlərdən elə bir gözəl alqışlar ümumi bütün sənətkarlarımızın şərəfinə istəyirəm. Hal hazırda mən bura Nəzakət xanımı dəvət eləməkdir. Alqışlarınız gəlsin Nəzakət xanımın şərəfinə və buyursun. Gözüm var, ay dağda ben.
Bax belə, təbii ki, indi isə mən hər zaman dediyim kimi Niyel Şadlıq Sarayındayıq. Niyel Şadlıq Sarayı həqiqətən şəhərin mərkəzində 3-cü mikrorayon dairəsinin yaxında yerləşir və Niyel superdir, Niyel mükəmməldir. Amma Niyeldən danışmaq elə, amma əyani görmək, Niyelin üzərində, o masar üzərində olan nemətlər və Niyeldə olan möhtəşəm qulluq və ümumiyyətlə Niyeldə olan o servis var ha. Bu mükəmməldir və eyni zamanda Niyeldə olan bizim canlı musiqiçilərimiz, əsl sənətkarlarımız elə məhz Niyeldə özlərinin gözəl musiqi nömrələrlə sizlərin qarşınıza çıxış edəcəklər. Bir sözlə, nəinki Azərbaycanda, nəinki Azərbaycanın bölgələrində, eləcə də dünyada yaşayan, dünya Azərbaycanlılarının hər birini Azərbaycana, Azərbaycanın paytaxtı Bakı şəhərinə gəlib elə Niyeldə gözəl toylarınızı etməsini sizlərə arzu edirəm. Çünki Niyel mükəmməldir. Çünki Niyeldə olan toyların əvəzi təbii ki yoxdur. Reklamlara ayrılıq, reklamlardan sonra nələr olacaq, nələr? Təbii ki, bütün bunların hamısını görəcəksiniz. Ekran qarşısında əyləşən bütün tamaşaçılarımızı bir daha salamlayırıq. Ağdamdan salamlayırıq. Bir daha bayramınız mübarək olsun deyirəm. Bir daha nəinki Azərbaycanda, eləcə də dünyanın hər bir yerində dünya Azərbaycanlıları Aynəs televiziyasının vasitəsilə bütün sənətkarlar adından elə yox, elə özləri öz adından desinlər. Bayramınız mübarək olsun deyirəm. Buyurun. Yenə söz sizdə. Xalqımızı bu bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Və arzu edirəm ki, həmişə bir olaq, həmrəy olaq. Çünki bugün bizə daha çox birlik lazımdır. Bugün bizə daha çox həmrəylik lazımdır. Çünki bizim düşmənimiz var. Bugün bizim torpağımız işğaldadır. Biz bir olmasa o torpağı azad edə bilmərik. Və bu problemi biz övladlarımıza qoyub gedə bilmərik. Mən bütün xalqımıza ürəkdən təbrik edirəm. Həmişə müstəqil olaq, həmişə bayrağımız ucada dalğalansın. Hər zaman Qarabağımızda dalğalansın. İnşallah. Buyurun. Xalqımız təbrik edir. Valla Səhəxan bəy. Mən ümumiyyətlə elə az danışanam, ancaq məsum məlum ustadım yanımda olanda demək olar ki, heç danışmıram. Çünki təbii ki, sözlərin hamısını ustadım deyir. Mən də bütün yəni bu gözəl gündə, bu bayram günündə, xoş gündə bütün xalqımıza bayram mübarək olsun deyirəm. Hər zaman bu gündən günə gözəlləşən, çiçəklənən Azərbaycanımıza baxaq, bölgələrimizə baxaq, fəxr edək. Təşəkkür edirəm. Təşəkkür edirəm. Buyurun, Nəzakət xanım. Mən də bayramlarını təbrik edirəm. Valla o qədər ətraflı danışırlar ki, adamın söz qalmır danışmaq. Təbrik edirəm, təbii ki. Təbrik Buyurun, Aygün xanım. Mən də bütün xalqımızı bu gözəl gün münasibəti ilə, Respublika günü münasibəti ilə ürəkdən təbrik edirəm. Hər birinizə can sağlığı arzu edirəm. Gün olsun ki, bizim bu Azərbaycan bayrağı Ağdamda, Şuşada və işğal olunmuş torpaqlarda dalğalansın. Mən onu arz edirəm. İnşallah. Verin mikrofonu. Fatma xanım buyursun. Aygün xanım demişkən, bizim görkəmli sənətkarımız Mənsum müəllim o qədər ətraflı danışır ki, dahi bizim deməyə sözümüz qalmır. Mən də bütün həm Qarabağlılarımı, həm yerlərimi təbrik edirəm bu bayram münasibətinə və bütün Azərbaycan xalqını. Mən ürəkdən təbrik edirəm. Mübarək olsun bayramımız. Təşəkkür edirəm. Ucadanlar, qarlı dağlar, başımlar,
Aygün Hanım Bayramova, sesiniz, sənətiniz var olsun. Buyurun, əyləşin. Və ümumiyyətlə söyləmək istəyirəm ki, bir daha Instagramda, Nizat oturacağım yanında, Instagramda bir gün səhifəsini izləyən bütün bizim tamaşaçılarımız, təbii ki, bir gün və yaxud Sərxan Kəramoğlu yazıb Instagram səhifəsinə biraz yaxın əyləşək. Təbii ki, çay evindən ilk olaraq gözəl bir selfie eləyirəm. Ürək sözlərinizi yazıb göndərə bilərsiniz. Biraz bundan öncə artıq bir şəkil paylaşdım. Moskvadan yazıblar, İlqar qardaşım yazıb Moskvadan, Ağdamlı və bir çox Ağdamlılar yazıblar. Fəxr edirəm ki, Ağdamlıyam. Təbii ki, elə biz elə hal-hazırda burada olmağımız üçün fəxr edirik və bütün dünyada yaşayan, bütün Ağdamlılar buradan salamlayırıq. Sığışırıq. Yox, belə yox. Biraz mehriban olaq. Fatma xanım, niyə qıraqda qalmışsan? Gəl görək. Cəbac, gəl. Dəyən görəm, ben belə dursam. Sığırıq. Vallahi də sığırıq, billahi də. Ay, nə gözəl. Və indi isə istəyirəm ki, Nicat qardaşıma söz verim. Onun da biraz sözlərini alın. Buyur, Nicat, söz səndə. Mən biraz nəticələrim haqqında danışım. Buyur, atam, buyur. 5 dəfə Avropa çempionu olmuşam gənclər və kişilər arasında və 2013-2014-cü ildə kişilər arasında 2 dəfə dünya çempionu olmuşam. Bildiyiniz kimi idman ustası və əməkdar idman ustasına adına layiq görülmüşəm. Və sözümü burada kəsəcəm. Mən deyərdim ki, ilk gənc 21 yaşında mən deyərdim ilk gəncdir ki, əməkdar incəsənət. İncəsənətin idman ustası məndə incəsənət edə. Alqışlar gəlsin Nizatın şərəfinə. Çox sağ olun. Təbii ki, bu qədər gözəl sənətkarların yanında yalnız bu titulda bir gənc əyləşə bilərdi. Buyur, davam elə. Bildiyiniz kimi, aprel ayının 22-26-sı ümumi lider Heydər Əliyevin xatirəsinə həsr olunmuş universal döyüş üzrə Ağdamda məhz bu rayonda keçirildi bu yarış. Və bu yarışda 75 kilogram çəkim dərəcəsində mən çempion oldum. Ümumi lider Heydər Əliyevin xatirəsinə həsr olunmuş beynəlxalq turnirdə. Və bu yarışın bura salınmasına görə çox sağ olun. Universal Döyüş Federasiyasının prezidenti Azər Həsənova və Gənclər və İdman Naziri Azad Rəhimova təşəkkürümü bildirirəm. Məhz bu rayonda saldıqlarına görə bu yarışı və bu yarışda bizi qarşılayan, onun diqqətinə və qayğısına görə bizi mükafatlandıran, yarışda iştirak edən açılışının təntənəli açılışını qeyd edən Ağdam rayonu icra başçısı Aqof müəllimə təşəkkürümü bildirirəm. Yarışda biz də onun diqqəti və qayğısına görə çox sağ olsun, bizi mükafatlandırdı, yarışda axıra kimi iştirak elədi, təntənəli açılışını elədi. Təşəkkürümü bildirirəm, çox sağ olsun. Çox sağ ol, təşəkkür edirəm. Bu, yəni, döyüşmədir də? Bəli, universal döyüş, bəli, döyüşmədir. Yəni, özəl olaraq xahiş eləmək olar yəni səndən? Yəni, 3-4 nəfər var bu show biznesdə, yıxıb döymək lazımdır, çırpmaq lazımdır onu. Yox, olmur. Yox. Bir anda bayrağımızı yüksəklərə qaldırırıq. Ağdamın hansı kəndindəndir?
Ağdamın ağzı yeterli bir hansı kendi. Haradansa? Kuzanlı rayonunun özünden Emir Ağdamın. Öyle bir buradan yok da biz de burada ayıkta. Bir alkışlar gelsin. Bir Ağdamlı kimi təxir edirəm. Ve burada güzel bir aksakalımız da eyleşir. Sosyalist emeği kahramanı. 57 ildir bu adı taşıyır. 57 il. Mən arz edirəm ki, bir gün siz yığışıb gelmişsiniz bizim bu Ağdama. Mən sizin hamınızı təbrik edirəm. Çok sağ olun, çok var olun. Ağdamdan çok istəyərdim ki, Ağdamın özündən mən tamaşaçılarımızı salamlayayım. Elə mən burada Ağdamın havasını aldım. Elə burada Quzanlıda yaşayan bizim o aileler ki var, gənclər ki var. O istirahat günlerini gelip burada güzelce geçirecekler. Hem Ağdamın o havasını alacaklar. Hem elə biləcəklər ki, yaşlı nesil elə biləcək ki, hələ ki Ağdamdadır. Çok güzeldi. Asuda vaxtı burada keçirilməsi ve ümumiyyətlə Azərbaycanımız ve Azərbaycanımızın paytaxtı Bakı şəhəri günü gündən değişir, çiçeklənir. Ve dünyada mən deyərdim ki, en modern şəhərlərin siyasında, paytaxt şəhərlərin sırasında o birincilikdə gedən bizim Azərbaycanımızın paytaxtı Bakı şəhəridir. Ve bunun quruculuğunda, bunun bütün bu quruculuğunda zəhməti keçən bütün insanlara ve eyni zamanda elə cənab Ali Başkomandanımız başta olmaqla hər bir kəsə özlərin təşəkkürümüzü bildirib alqışlarımızı göndəririk. Ağdamdan bir daha hər birinizə ürək dolu öz salamımı çatdırıram. Ve Ağdamda olduq ve Ağdamda valla bir çox söz demək olar ama bilmirəm. Bir daha sizlerle görüşmek ümidiyle deyəcəm ve tabii ki Niyel Sarayına özlərin təşəkkürümü bildirirəm, Elatus'a özlərin təşəkkürümü bildirirəm ve sonda ise mən gözəl sənətkarımız, səsindən ki Azərbaycanda, eləcə də Azərbaycan hüdudlarından çox-çox kənarda dünya Azərbaycanlıları tərəfindən seçilən ve sevilən sənətkarımıza Məsum müəllimə söz vermək istəyirəm. Buyursun. Ve sizlerle ise gelen hafta harda olacağım, ne olacak? Tabii ki bütün bunları göreceksiniz. Görüşme ümidiyle deyirəm sizlere. Bir daha alkışlar Məsum Əlim şərəfinə ve bütün sənətkarlarımızın şərəfinə. Mən işəm yandıra bilməz o da pərvanə kimi. Mən işəm yandıra bilməz o da pərvanə kimi. Yurdum adlar vətəni üçün Azərbaycanım. Qədəmin düşmənə gəl, qədəmin düşmənə gəl, qoysa vətən torpağına, onun məhv eləməyə lazım imkanım var. Sevmir vətənin bir də əziz torpağını yar. Həddi yoxdur belə insan deyə vicdanım var. Vasifa, vasifa varlığını sərf elə öz xalqın üçün. Fəxr edib xalqı desin, hatəm dövran var. Bir gün yadınıza düşse mənə yar, bu doğma yerlerde axtararsın. Bir gün yadınıza düşse mənə yar, bu doğma yerlerde axtararsın. 5-6 nəvəl qalifinə sevən köpürlərdə axtararsın. Bahar çağı.
Bir gün verilişinin sponsoru Niyel Şadlık Sarayı.